Salam, hər vaxtınız xeyirli olsun. Türkiyədəki seçkidən danışırıq, üzbəüz verilişinə baxırsınız. Qonağımız Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin şöbə müdürü Cavid Vəliyevdir. Cavid bəyəm, xoş gəlmişsiniz studiyamıza. Dinamik bir gün yaşayırıq. Əslində dünəndən etibarən hər saniyədə dəyişiklikləri hiss edirik, görürük, fərqlidir Türkiyədən. Deyərdim ki, Türkiyədəki dinamikanın böyük bir hissəsi elə Azərbaycanda yaşanır. O seçki aktivliyi, insanların izlənməsi, bütün o prosesin gedişatı. Sizin baxışınız maraqlı olardı. Yəni bugün bir neçə dəqiqə öncə əslində deyərdim ki, bəlkə də bir yaxın saatlarda Kılıçdaroğlu'nun bir çıxışı oldu ki, biz ikinci tur üçün artıq hazırlaşırıq. Dövlət amma rəsmi hələ ki açıqlanmayıb o barədə. Çünki deyirlər sayılmayan səslər var falan. İlkin bu baxışınızı bilmək istərdim. İkinci tur olacaqmı? Hansı ki onu kimi görsənir? Əslində Türkiyə ilə yaxından maraqlanan insanlar mart ayının 10-undan etibarən dinamik gündəm yaşayır. Çünki martın 10-unda Türkiyədə seçkilərə qərar verildi. Prezident Rəcəb Tayyip Erdoğan açıqladı ki, Türkiyədə seçkilər mayın 14-də keçiriləcək və çox ciddi müzakirələr başladı o dövrdən etibarən və artaraq davam elədi. Əslində, dünən yaşanan siyasi dinamiklik bir neçə ilin nəticəsidir. Xüsusən, Prezident Rəcəb Tayyip Erdoğan dövründə Türkiyədə siyasi aktivliyin artmasıdır. 2018-2014 seçkiləri, dünənki seçkilər hamısında artıq siyasi iştirak 88%-in və bu ətrafda da 86, 87, 88, 90-a yaxın belə keçirilir. Halbuki mən xatırlayam çox daha əvvəlki illərdə seçkilərdə 25% adeta iştirak eləməzdi, 75% iştirak eləyərdi. Seçkidən əvvəlki müzakirələrdə əslində bu təxmin olunurdu ki, seçki belə bir səviyyədə gedəcək, keçəcək. Çünki müxalifətin özünə sözdə artan bir inamı var idi. Niyə sözdə deyirəm? Çünki 2018-də də buna bənzər bir şey təkrarlanmışdı. 2018-də də müxalifət çox iddialı idi, amma nəticədə Prezident Rəcəb Tayyip Erdoğan qalib gəlmişdi. Artıq Türkiyəni izləyən insanlar 2018-dən sonra bunu dərk eləmişdi ki, başa düşmüşdü ki, Rəcəb Tayyip Erdoğan usta bir siyasətçi olduğunu o seçkilərdən etibarən sübut eləməyi bacardı, sübut elədi. Və bu seçkilərdə də görürük ki, hətta bir çox sorğu şirkəti Rəcəb Tayyip Erdoğana şans vermirdi. Yəni 42%, 43% belə səslərdə şans verirdi. Biz gördük ki, amma bu heç də sorğu şirkətlərinin düşündüyü kimi və hesabladığı kimi nəticələr ortaya çıxmır. Onlar onu qəsdən eləmədilər. Mən əminəm ki, onlar onu qəsdən eləməyiblər, amma tutdura bilmədilər, hesablaya bilmədilər. Hətta Türkiyədə belə bir şey var idi, belə bir lozunq var idi ki, sorğu şirkətlərinə baxırsan, liderlər başa-baş gedir. Sosial mediyaya baxırsan, Kılıçdaroğlu üstündür. Amma küçələrə baxırsan, mitinglərə baxırsan, Rəcəb Tayyip Erdoğan qalib gələcək. Yəni, bu o deməkdir ki, Türkiyə seçkilərini qiymətləndirmək üçün sosial həyata baxmaq lazımdır, real həyata baxmaq. Real olana baxmaq lazımdır. Sosial mediyaya və ya sorğulara baxmamaq lazımdır. Əlbəttə, hal-hazırdakı vəziyyət olduqca kritik bir vəziyyətdir. Yəni, ən axırıncı baxdığımız 49.4, 49.5 faiz. Bu mən indi son bir məlumat var idi. Medianın məlumatı əslində bu. Bu rəsmi deyil, amma bir efirə gəl məqamı idi. Bu qeyd olundu ki, 49.59-a qalxdı Erdoğanın səs faizi. Amma Kılıçdaroğlu da bir dəyişiklik görmürəm. Bu yenə deyirəm, rəsmi deyil. Burada mən yəni bu rəqəmi nəticəni götürsək, 49.6 desək, yəni Erdoğan 5% alsa, 5-6% daha özür istəyirəm, 0.5% alsa, yəni bu da təxmini istədiyim 350.000, 360.000 səs deməkdir. Əslində 400.000 dedilər, sayılmayan səs qalıb hələ. Məncə bu proses ümumiyyətlə xaricdəki səsi hesablayandan sonra hesabına artmağa başladı. Onun hesabına oldu bir qədər də, o da təsir elədi yəni yekun olaraq. Yəni indi o 400.000-in hamısı yəqin ki, Rəcəb Tayyip Erdoğana getməyəcəkdir. Yəni Erdoğan birinci mərhələni qalib tamamlaya bilməyi üçün 0.5, 0.6% belə bir səsə ehtiyac var. Bunu almış olsaydı, birinci mərhələni tamamlayardı. Amma indiki, inanın dünəndən etibarən çox dəyişib, təxminlər çox dəyişibdir. Bəli. Amma sona doğru gəldiyimiz üçün biraz çətin görsənir. Amma bu o deməkdir ki, iki şeyi nəzərə alaq. Birincisi,
parlament seçkilərində 50%-ə yaxın səs aldılar. 49 tam orada da 10.6, 10.7 səs aldılar. Amma milletvekili sayı etibarilə 322 milletvekili Cumhur İttifaqı əldə eləmiş oldu. Yəni 600 milletvekili olduğunu nəzərə alarsaq 322 50%-in üstündədir. Əlbəttə ki bu qanunvericilikdə məclis sədrinin seçilməyində beynəlxalq qanunların razılaşmaların təsdiqində kimi bu kimi məsələlərdə hakimiyyətin Cumhur İttifaqının əlini qüvvətləndirir, möhkəmləndirir. Söz sahibi olacaq. Söz sahibi olur. Yəni qarşı tərəf bütün müxalifət birləşsə belə necə deyim? Səs üstünlüyü onlarda olacaq zaten ona qərarın qəbul edilməsində. Birincisi budur ki, parlamentdə üstünlüyü əldə eləmiş oldular. İkincisi budur ki, seçkilər ikinci mərhələyə keçmiş olsa belə Rəcəb Tayyib Ərdoğan 5%, 5%-dən da çox səs üstünlüyü ilə bu seçkilərə gedir. 5% səs üstünlüyü ilə getmək bu hardasa 2.5-3 milyon səs deməkdir. Əlbəttə ki, mən düşünmürəm ki, birinci mərhələdə Ərdoğana səs verənlər ikinci mərhələdə ona səs verməsin. Əslində belə müqayisə eləndə siyasi ekspertlərin və sorğu şirkətlərinin nəticələrini, müzakirələrini analiz eləyəndə belə deyə bilərəm ki, onlara görə, ki mən açıqcası hər zaman fərqli fikirləşirdim, mən düşünürdüm ki, 50.6, 50.5%-dən Rəcəb Tayyib Ərdoğan birinci mərhələdə qalib gələcək. Amma o şirkətlər, bir çox siyasi, xüsusən müxalifət heç şans vermirdi. Deyirdi ki, mümkün deyil ki, birinci mərhələdə Ərdoğan Kılıçdaroğlunun önündə olsun, nəinki qalib gəlmək. Amma indi baxırsınız ki, hər şey tərsinə döndü. Artıq hamı qəbul edir ki, Ərdoğan önə keçibdir. Belə bir səs üstünlüyü ilə Ərdoğan ikinci mərhələyə gedir. İki həftəlik qarşısında dincəlmə, düşünmə, o boşluqları, əskiklərini tamamlama bir vaxtı var. Şansdır, bəli. Şansdır bunun üçün. Usta bir siyasətçidir. Bəli, bəli. Düşünürəm ki, parlamentdə də üstünlüyü əldə etməklə bir yerdə o bütünlüyü təmin edəcək. Və burada ən vacib məqamlardan biri məncə ittifak ortağı olan Milliyyətçi Hərəkət Partiyasının da çox yüksək səs almağı oldu. 10%-dən çox səs aldı. Halbuki sorğularda heç bəzi sorğulardan Milliyyətçi Hərəkət Partiyasında 5.5% səs verirdilər. Heç ondan çox səs vermirdilər. Bu səbəbdən əlbəttə ki, çox böyük üstünlüklə gedir. İndi artıq mənə elə gəlir ki, partiyalar yavaş-yavaş ikinci mərhələyə hazırlanır. Düzdür, çox kritik bir mərhələdədir. Amma mənə elə gəlir ki, ikinci mərhələyə hazırlaşırlar rəqiblər. Bilirsiniz, ikinci mərhələyə ən çox səs alan iki rəqib gedəcək. Yəni, Prezident Rəcəb Tayyib Ərdoğan və Kemal CHP-nin sədri Kemal Kılıçdaroğlu. CHP zaten qeyd elədi bir qədər öncə, qeyd elədi bütün ətrafında. O yaxşı bir haldır ki, yaxşı bir haldır ki, onlar qəbul elədilər artıq. Çünki dünəndən etibarən qəbul eləmirdilər. Amma rəsmi açıqlama yoxdur, artıq qəbul olundu. Qəbul elə dünəndən etibarən qəbul eləmirdilər. Deyirdilər ki, yox biz öndəyik. Bizə bilirsiniz, seçkinin nəticəsi 3 kanaldan gəlir. Birinci rəsmi xəbər agentliyi, Anadolu agentliyi vasitəsilə gəlir. O siyasi partiyalardan alıb nəticələri verir. İkincisi, yüksək seçki komissiyasının verdiyi rəsmi nəticələrdir. Bəli, bəli. Və üçüncü partiyaların özlərinin verdiyi nəticələrdir. Məsələ, biz baxırdıq ki, dünən Anadolu agentliyinin verdiyi nəticələr bir çox sandıq açılmışdı. Səslər bəlli idi. Ali seçki komissiyası biraz geridən gedirdi, yavaş-yavaş daxil eləyirdi şeyləri sistemə. Çünki etirazlar olurdu, etirazlar olduğu üçün gecikmələr amma olurdu. Amma CHP demək olar ki, hazır idi. Özü böyük pankartla falan düzəltmişdir ki, CHP iddia eləyirdilər. Biz artıq prezident kimi çıxış eləyəcək, çox hazırlıqlıydı. CHP isə deyirdi ki, bizim əlimizdə olan partiyada, partiyaların yerli nümayənlərindən gələn nəticələrə görə biz öndəyik, biz qalib gələcəyik. Əlbəttə ki, bu bir siyasi bir retorik, siyasi bir atmosferin formalaşdırılması üçün, tərəfdarlarını canlı saxlamaq üçün razıyam. Belə bir taktikadır. Amma bunun mənfi tərəfi də odur ki, seçkinin nəticəsi fərqli çıxanda onun tərəfdarları artıq məyus olurlar. O da onlara, indi mənə elə gəlir ki, səs etkisinə də gətirə bilər ikinci turda. Siz ola bilər amma. Bunu deyəcəkdim, yəni ikinci turda artıq ciddi bir səs etkisinə səbəb ola bilər ki, bunu düşünürlər ki, artıq
Recep Tayyip Erdoğan 5% öndədir. Elə bir usta siyasətçi 5% öndə gedir. Parlament əlindədir. Bu səbəbdən və CHP-nin bir çox ortaqları artıq parlamentdə millətvəkilliyini alıblar, rahatdılar, əvvəlki kimi çalışmayacaqlar. Kimi məsələlər biraz ikinci turu Recep Tayyip Erdoğan üçün daha 1-0 irəlidə gedir deyərdim. Amma əlbəttə ki, nəzəri cəhətdən yeni bir seçki olacaqdır. Bəli. 28 mayda Azərbaycanın Cumhuriyyət günündə yeni bir seçki olacaqdır. Və bir tərəfdən Cumhuriyyət günümüzü qeyd eləyəcək, bir tərəfdən gözümüz Türkiyədəki seçkilərin nəticələrini... Təbii ki, qələbə xəbərini gözləyəcək. Qələbə xəbərini. Amma yaxşı bir haldır ki, 29-u iş günü olmayacaqdı bizlər baxımından. Rahat səhərə qədər oturur seçkilərin nəticələrini izləyir. Bəli, necə həyəcanla da izləyirdik. İzləyəcək. Bir Sinan Oğan hissəsinə toxunmaq istəyirəm. Onun yəni, belə bir qədər öncə də danışanda qeyd elədik sizlə. Efir qabağı da danışdıq bu barədə. Gözlənilməyən bir səs çoxluğu var və bunun da hardasa ondan istifadə etmə imkanları da var, mən belə başa düşürəm. Artıq zənglər olub ona. Həm iqtidar tərəfdən, həm digər tərəfdən artıq zənglər var idi. Səslərin bölünməsi məsələsi və yaxud da müraciətlər artıq ondan yararlanmaq ehtimalı. Sizin baxışınız necədir bu prosesə? Mənə elə gəlir ki, Sinan Oğan ilk dəfə seçkilərdə, prezident seçkilərində iştirak eləyən bir şəxs olaraq və ciddi bir institusional dəstəyi yox idi. Məsələn, CHP, Ədalət və İnkişaf Partiyası, Milliyyətçi Hərəkət Partiyası və digər partiyalar, bunlar institutlaşmış partiyalardır. Kökü olan, dəstəkçiləri olan, necə deyim, bütünləşmiş bir tarixi var. Tarixi olan. Amma bu Sinan Oğanı dəstəkləyən Ata İttifaqı yeni qurulmuşdu. Və bu arada Ata İttifaqı 2,2% səs aldı. Yani Sinan 5,22 aldı. Onu dəstəkləyən İttifaq 2,2% səs aldı. Və ciddi çalışmalar, çox dar imkanlarla, maddi və institusional baxımdan çox dar imkanlarla başladı seçkilərə. Çox, mənə elə gəlir ki, çox az səhv elədi açıqcası. Mən sadəcə bir səhvini gördüm. Amma ümumilikdə çox müsbət özü baxımından, yerləməsi baxımından müsbət addım attı. Bu baxımdan 5-22 onun üçün yüksək bir səsdir. Nəzərə alsaq ki, Muharrem İncə seçkilər başlamadan öncə %25 səs alacağını iddiası ilə başlayıb 0,45-ə qədər düşdü. Onun geri çəkilməyin səbəblərindən biri də məhz onun səslərinin 1%-2% qədər düşməyi idi. Düşdü. Sinan Oğan həqiqətən çox ciddi bir uğur əldə etmiş oldu. Əlbəttə ki, siyasətdə ilk dəfə deyil, o daha əvvəl millətvəkili də olmuşdu Milliyyətçi Hərəkət Partiyasından, İqdırdan, amma prezident seçkilərini Erdoğan kimi bir ustanın və qarşı tərəfdə 6+1 partiyanın qarşısında çox ciddi bir uğur əldə elədi. Ona olan zənglər, mənə elə gəlir ki, birinci onun əldə elədiyi uğura hörmətdən irəli gəlir və Türkiyədəki bu bir siyasi əxlaq var da bir hörmət əlaməti olaraq. Amma əlbəttə ki, bunun ardınca da bir şey var, onun dəstəyini almaq maraq istəyi var. Yani, çünki bu sosial şəbəkədə çox müzakirə olundu. İlk vaxtlar deyirdilər ki, Sinan Oğan elə bir ciddi bir səs ala bilməyəcək. Onun da belə bir sözü vardı. O bilirsiniz, Azərbaycan əsillidir. Demişdi ki, bizdə bir söz var. Deyirlər, cücəni payızda sayarlar. İndi yazmış son, ki, son yazısı da oldu. Payız is coming. Yəni, indi saymaya başlayacaq. Bəli, bu müsbət bir aldı ki, ona diqqətlər attı. Bu səbəbdən ki, məsələn, onun seçki təbliğat prosesinə baxırıq, nə deyirdi? O deyirdi ki, mən PKK-nın siyasi qolu olanla əməkdaşlıq eləyənə dəstək verməyəcəm, bilməm, Hizbullahla əməkdaşlıq eləyənə dəstək verməyəcəm, Suriyalı qaçqınların geri göndərilməsini istəyirik, iqtisadi məsələlərin düzəldilməsi. Yəni, biz millət, Türk millətçisi və Atatürkçü bir düşüncəni müdafiə eləyəcəyik. Bu, məncə çox müsbət bir haldır ki, Türkiyədə Türk milliyyətçiliyi və Atatürkçülük dövlətçiliyin dəyəri artdı. Məsələn, bundan əvvəl nə müzakirə olunurdu? Seçkilərdə kritik partiya HDP olacaq, yəni PKK-nın siyasi qolu olan HDP olacaq. O geri plana düşdü və Atatürkçü, Türk milliyyətçisi bir partiya, bir nümayəndə dəyər qazanmış oldu. Ümumiyyətlə, bu seçkilərdə Türk milliyyətçiliyi dəyər qazandı, üstünlüyü artmış oldu. Bu səbəbdən mənə elə gəlir ki, Sinan Oğanın
seçdiyi yol onun uğura getməyində diqqətli bir şəkildə uğura getməyində vacib rol oynadı. Əlbəttə ki, indi artıq partiyalar 5.2 səs. Bəli, 5.2-dir. Hardasa 3 milyona yaxın səsdir. Gedişatını da bilmirəm necə, amma biz efirə gələndə 5. Və nəzərə alsaq ki, məsələn, Kamal Kılıçdaroğlu 44.10-da neçə? 44 %96. Hə, %96 45. 45. 45. Deyib, Kamal Kılıçdaroğlu ilə Rəcəb Tayyip Erdoğan arasında səs fərqi 5%-dir. 4.10-da 5%-dir. Sinan Oğan 5.10-da 2%-dir. Yəni nəzəri cəhətdən yenə deyirəm, heç olmayacaq əlbəttə ki. 5.10-da 2%-nin hamısı Kamal Kılıçdaroğlu getsə, o qalib gəlmə ehtimalı var ikinci mərhələdə. Doğru. Və ya 5.10-da 2%-nin 2%-i Rəcəb Tayyip Erdoğan'a geçsə, kifayət edir. O kifayət edir ki, ya 1% Erdoğan'a geçsə, kifayət edir ki, ciddi bir üstünlüklə qələbə qazansın. İndi, amma bunu da deyim ki, məsələn, Sinan Oğan oradakı 5.2% səslərə desə belə ki, gedin, məsələn, ya Kılıçdaroğlu'na, ya Rəcəb Tayyip Erdoğan'a səs verin, verməyəcəklər. Çünki onlar əmanət səslər deyirlər, əmanət səslərdir. Heç birinə getmək istəməyən səslərdir. Amma belə bir məsələ də var ki, Sinan Oğan'ın dəstəkçiləri, seçiciləri milliyyətçi və Atatürkçü seçicilərdir. Əgər bir müqayisə elədiyimiz zaman, bu mənim şəxsi düşüncəmdir, məsələ, Cumhur İttifaqında MHP-nin səsləri artıbdır. Millət İttifaqında İYİ Partinin səsləri azalıbdır. Mənə elə gəlir ki, milliyyətçi tərəf Cumhur İttifaqında daha çox etibar eləməyə başlayıbdır. Bu səbəbdən Sinan Oğan'ın səslərinin Cumhur İttifaqına, Erdoğan'a dəstək getmə ehtimalı çoxdur. Daha çox görünür, bəli. Bəli, daha çox görünür. Şübhəsiz ki, onlar heç zaman Kılıçdaroğlu'ya səs verməyəcək. Yəni, ola bilər ki, çox cüzi bir miqdar səs verə bilər, amma böyük bir hissəsi bəlkə də seçkidə iştirak eləməyəcəkdir. Amma mən əminəm ki, oradan bir 2%-ə yaxını. Ehtimal böyük. Hə, 2%-ə yaxını Rəcəb Tayyip Erdoğan'a dəstəyə keçəcəkdir. O milliyyətçi baxış bucağına razıyam. Yəni, bu səbəbdən birincisi, Sinan Oğan'ın səsləri ona görə qiymətlidir ki, dəyərlidir ki, məncə Türkiyə baxımından onun ortaya qoyduğu mövqe, müdafiə elədiyi tezislər, ortaya qoyduğu düşüncə. İkincisi, ona görə ki, o ilk dəfə seçkilərdə iştirak edən bir tək başına bir nümayəndə olaraq öz ittifaqının qat-qat üstündə bir səs aldı və heç bir ciddi bir maddi və institusional dəstək olmadan 5.22 bir səs almağı bacardı. Belə bir siyasi rəqabətin ortasında. Bəli. Və istərdim ki, bir məqamı da vurğulayaq. Bir qədər öncə qeyd elədiniz. Siyasi əxlaq, bu qədər böyük bir izdiham, o qədər insanların sayı çoxluğu, bu qədər seçkidə, gərginlik, amma qarşı durmağın olmamağı və çox doğru təhlükəsizliyin qurulmağı, bütün proseslər, seçki qutularına nəzarət, əhalinin o seçkiyə sevgisi, burada hər kəs öz səsinin üzərində mübarizə aparır və bu görünür. Bu prosesin özü də çox diqqət çəkən məqamlardan biridir və mən əminəm ki, orada müdaxilə etməyi istəyənlər çoxdur. Yəni, istəyərlər ki, istəməzlər ki, bu qədər böyük bir izdiham, bu qədər böyük bir xalqın səs verməsində belə sabit və stabil proses davam eləsin. Bilirsiniz, Türkiyə bu prosesi çox ağır bir dövrdən keçərək gəldi. Çox həqiqətən Türkiyə həm terrorla mübarizə baxımından, həm daxili ideoloji bölünmüşlük baxımından milliyyətçi və solcu qruplar arasında qarşı duruma baxımından çox ağır dövrlər yaşadı. Mən xatırlayıram dəqiqən aldığımız təhsil etibarilə, oxuduğumuz məqalə və kitablardan belə deyirəm ki, Türkiyənin 70-ci, 80-ci illəri var ki, hərbi çevrilişə qədər gedən sağ-sol qarşı durması oldu. İnsanlar bir-birlərini öldürdülər. Diğer tərəfdən PKK terror təşkilatının Türkiyədə törətdiyi seçkilər vaxtı belə terrorlar oldu. Və axırda mənə elə gəlir ki, Türkiyədə gedən o siyasi mübarizə ictimaiyyət canlı mübarizənin müzakirənin sonunda belə bir qərar verdi ki, biz o doğru yol deyil. Əgər bir kimsə öz ideologiyasının, öz haqqının, hüququnun qorunmaq istəyirsə, ən doğru yol bunun siyasi mübarizə və sandıqdır. Və mənə elə gəlir ki, bunda Ədalət və İnkişaf Partiyasının dövründəki izlənən siyasət, həyata keçirilən siyasət, Prezident Rəcəb Tayyip Erdoğan'ın o qoyduğu yol Türkiyə baxımından olduqca vacib oldu. Nə oldu? Məsələ, terror təşkilatları Türkiyədə demək olar ki, sıfıra qədər indirildi. Bir zamanlar Türkiyənin şərqində Türk polisinin ordusunun girə bilmədiyi kəndlər var idi, şəhərlər var idi.
Oradan PKK'nı temizlediler. Bir zamanlar Türkiye içinde hesaplanır ki 5.000-5.500 PKK üzvü var. İndi onu deyirler 400'e kadar, 350'ye kadar azalıp. Yani Türkiye'de tehlikesizliği temin oldu. Mence Erdoğan'ın Türkiye'ye kattığı en büyük değerlerden biri o bakımdan siyasi sabitlikti. Elbette siyasi rekabet var, yani. Ama ahlaklı şekilde, medeni şekilde, etik cehetten, ama küçede değil bu karşı. Bunda Devlet Bahçeli'nin de çok büyük rol olduğunu düşünüyorum ben. Çünkü Devlet Bahçeli Milliyetçi Hareket Partisi'nin sedri olandan sonra ülkücü, böyle bir yanlış vardı. Ülkücüleri küçelerden topladı. Yani. Bu bakımdan Türkiye mübarizə apararak, illerce çalışarak, mübarizə apararak, müzakirə eləyərək her cəmiyyətdə, mətbuatda, siyasilər arasında, ekspertlər arasında bu qənaətə gəldi ki, bizim üçün ən doğru yol seçkidir. Hə, bugün baxın, siyasi təbliğat prosesində çox ciddi rəqabət getdi, amma artıq yavaş-yavaş hər kəs seçkinin nəticələrini qəbul etməyə başladı. Müxalifət çox sivil qaydada harada. Bəli. Çox ciddi bir dezinformasiya var idi. Bunu da istifadə edirdi ki, Recep Tayyip Erdoğan seçkilərdə udusa təhvil verməyəcək hakimiyyət, amma iki gün əvvəl televiziyada canlı olaraq Erdoğan dedi ki, xalq nə qərar versə, biz ona əməl eləyəcəyik. Amma mən tələb eləyəm dedi ki, müxalifət də buna əməl eləsin. Biz görürük ki, bu artıq hər iki tərəf buna əməl eləyir və bu müsbət bir haldır. Biz Azərbaycan olaraq bizim ən böyük istəyimiz Türkiyə baxımından güclü, irəliləyən, böyüyən Türkiyə, eyni zamanda siyasi olaraq sabit olan Türkiyədirsə, bu bizim istədiyimiz bir Türkiyə olduğunu düşünürəm. Və bu baxımdan Türkiyə bir canlı rüşeym olaraq bunu müzakirə eləyərək gəldi. Mənim 2009-2010-cu illərdə bir Türk professordan soruşdum ki, o zaman açılımlar dövrüydü. Soruşdum ki, bu Türkiyənin halı nə olacaq belə? Mənə dedi ki, narahat olma, Türkiyə öz-özünü müalicə eləyən canlı varlıq kimidir. Özü öz yolunu tapıb gedəcək. Biz həqiqətən görürük ki, Türkiyə canlı varlıq olaraq müzakirəli gedərək siyasi sabitlik sahəsində bu səviyyəyə gəlib çatmış oldu. Bu da əlbəttə ki, müsbət bir haldır. Təşəkkür edirəm sizə, minnətdaram və ümidvarıq ki, seçkinin nəticələrinin daha uğurlu tərəflərini də görəcəyik inşallah. Yəni proses gedir və bütün hallarda sizin də vurğuladığınız kimi Türkiyənin güclü dövlət olması həm də Azərbaycanın güclü olmağı deməkdir. Bəli. Azərbaycanın qardaş dövlətidir və eyni zamanda bizim bir çox proyektlərdə, bir çox layihələrdə dövlət başçılarımız səviyyəsində olan münasibətlər, xalqlarımız arasında bu son dönəmdə o yaşanan o daha sıx münasibətlər, istər iqtisadi olsun, istər xalqlar arasında olan münasibətlərdə çox böyük inkişaf var və bu inkişafı davam etdirmək üçün də bəli, Türkiyənin daha qüdrətli olmağı lazımdır. Hansı ki, orada da illərə hesablanan proyektlər də var, layihələr də var və biz ümidvarıq ki, daha gözəl günlərini görəcəyik. Bunun bərabər bunun şahid olacağıq. Ol, təşəkkür edirəm sizəmizə gəldiyinizə görə. Biz Türkiyədəki seçkiləri müzakirə eləyirdik və qeyd eləmək istəyirəm ki, son rəqəmlər, son proseslər nə olacaqsa Baku TV-nin efirində izləyəcəksiniz. Bizimlə qalın. Diqqətinizə görə təşəkkür edirəm.